İnvestasiya şirkəti sizi salamlayır. Böyük Britaniyada ümumdaxil məhsul həcminin 3-cü rübdə 0,3% artacağı proqnozlaşdırılır. Nəzərə alsaq ki, ümumdaxil məhsul həcmi 2-ci rübdə 0,6% artmışdır. O zaman 3-cü rübün birinci hesablamasına görə gözlənilən göstərici bazarlar tərəfindən zəif qiymətləndirilə və beləliklə funtun məzənnələrində eniş maraqlarının güclənməsinə səbəb ola bilər. Alternativ ssenariyə uyğun olaraq isə qeyd edə bilərik ki, Bakı vaxtı ilə saat 12:30-da dərc ediləcək məlumat 0,3% üzərində artımla açıqlanarsa, o zaman funtun digər valyutalara qarşı məzənnələrində qısa müddətli artım dalğaları yarana bilər. Funtun dollar olan məzənnəsinin texniki mənzərəsinə nəzər saldıqda isə qeyd edə bilərik ki, qiymət 1,2230-dan yuxarı istiqamətdə bahalaşa bilmədiyi təqdirdə yenidən eniş maraqları güclənə bilər. Eniş maraqlarının yenidən güclənəcəyi təqdirdə isə funtun dollar olan məzənnəsinin 1,2080 səviyyəsinə kimi düşmə ehtimalı güclənəcəkdir. İnvestasiya şirkəti ticarətinizdə uğurlar arzulayır.